Realdasız. Havanın soyuq və şaxtalı olmasına baxmayaraq Laçın-Xankəndi yolunda keçirilən etiraz aksiyası artıq 67 gündür ki davam edir. Aksiya iştirakçılarının tələbləri ilk gündəki kimi dəyişməz olaraq qalır. Onlar öz tələblərində israrlıdırlar. Elə istəyərik ki biz də ekofəalların dilindən öz tələblərini eşidək və onlarla həm söhbət olaq. Salam Ayxan, axşamın xeyir, xoş gördük səni. Buyur, söz səndədir. Biz mən hal-hazırda öz adımdan yox, ümumi olaraq Azərbaycan könüllərinin adından danışmaq istəyərdim. Biz Azərbaycan könüllüləri olaraq artıq 67 gündür ki buradayıq. Biz aksiyamızı din şəkildə davam etdiririk. Humanitar maşınların keçidinə ilk gündən olduğu kimi keçid yaradırıq və biz Azərbaycan könüllüləri olaraq burada 67 gün yox, 1000 gündə durmağa hazırıq ta ki bizim istəklərimiz, yəni monitoring qrupunun ekoloqlarımızın Xankəndiyə buraxılması yerinə yetirilənə qədər, ekoloji cinayətə son verilənə qədər. Bizə heç cür nə soyuq, nə şaxta təsir eləmir. Bizim içimizdə olan elə vətən sevgisi bizi hissidir və bütün Azərbaycan könüllüləri olaraq elə aramızda yanan ailə mühiti bizim isimlərimizə kömək edir. Çox sağ ol, təşəkkür edirəm. Salam Günüz, xoş gördük səni. Sən də burada artıq neçə gündür ki bir ekofəal kimi iştirak edirsən. Sən nə deyə bilərsən? Artıq aksiyamızın 67-ci gündür. Havanın soyuq və şaxtalı olmasına baxmayaraq əfa ruhiyyəmiz ilk gündəki kimi yüksəkdir və tələblərimiz yerinə yetirilənə qədər aksiyamızı davam etdirəcək. Çox sağ ol, təşəkkür edirəm. Salam Vurğun, sən də xoş gördük. Sən də burada bir ekofəal kimi iştirak edirsən, öz tələblərini israrla irəli sürürsən. Sən nə deyə bilərsən? Salam, hər vaxtınız xeyir olsun. İlk öncə onu vurğulamaq istəyirəm ki, miqrasiya könüllüsü olaraq burada olmaqdan, aksiyədə iştirak etməkdən böyük qürur hiss edirəm. Aksiyamızın səbəbi hər kəsə məlumdur. Artıq aksiyamızın 67-ci gününü sonlandırmağa saatlar qaldı və biz hələ də buradayıq. Eləcə də istək və tələblərimiz hələ də olduğu kimi, yəni dəyişməz olaraq qalır. Və onu vurğulamaq istəyirəm ki, aksiyamız tamamilə dinç xarakter daşıyır və burada sülh məramlarının keçişinə heç bir mənaya törədilmir. Çox sağ ol Vurğun, təşəkkür edirəm. Bir daha qeyd edeyim ki, bu dinç etiraz aksiyası artıq 67 gündür davam edir və 67-ci gündə bugün gün ərzində buradan 80-ə yaxın maşının keçidinə şərait yaradılıb ki, bu maşınlardan 14-ü Beynəlxalq Qızıl Xaç Komitəsinə məxsus maşınlar, digər maşınlar isə ərazilərimizdə müvəqqəti yerləşən Rusiya sülh məramlı kontingentinə məxsus maşınlar, avtomobillər olub və bu da bir daha onu sübut edir ki, yol humanitar məqsədlər üçün hər zaman açıqdır və ekofəallar da özləri dedikləri kimi onların tələbləri yerinə yetirilənə qədər onlar öz şüarlarını səsləndirməyə, öz istəklərini irəli sürməyə davam eləyəcəklər və elə havanın soyuq və şaxtalı olmasına baxmayaraq artıq 67-ci günün sonlanmasına baxmayaraq onlar hələ də elə ilk gündəki kimi tələblərində israrlıdır və əhval ruhiyyələri də yüksək səviyyədədir. Bizim 67-ci gündən çatdıracaqlarımız hələlik bu qədər. Siz də kanal dəyişməyin, gözünüz realda olsun.